Portuqaliyada keçirilən Avropa Şempionatında stolüstü tenisçilərimizin uğurlu çıxışına həsr olunan mətbuat konfransı keçirilib. İlk olaraq tədbirdə çıxış edən Gənclər və İdman Naziri Müavini İsmail İsmailov qazanılan uğurun ölkə idmanının inkişafının təzahürü olduğunu vurğulayıb. Azərbaycan Stolüstü Tenis Federasiyasının vitse-prezidenti Fazil Məmmədov isə federasiyanın gördüyü işlərdən bəhs edib. Federasiya rəsmisi tenisçilərin nailiyyətlərinin ildən ilə artdığını söyləyib. Sonra stolüstü tenis üzrə milli komandanın baş məşqçisi Mikhail Timofeyev gənc qızların qazandıqları qələbədən bəhs edib. Göstərilən dəstəyə və yaradılan şəraitə görə minnətdarlığını bildirib. Qeyd edək ki, Portuqaliyada keçirilən yarışda 44 Avropa ölkəsindən 520 idmançı iştirak edib. Gənc qızların şəxsi birinciliyində stolüstü tenisçimiz Ning Xing birinci yeri tutaraq qızıl medal qazanıb. Gənclərdən ibarət yığmamız komanda yarışlarında bürünc, qoşa yarışlarda ikinci yeri tutaraq gümüş medal əldə edib.